Salam değerli əziz izləyicilərimiz. Bu günlər Binə qəsəbəsində sağa gedən yolda sizin üçün 3 sotda 4 otaqlı evin təqdimatını aparacaq. Evimiz jalüz qapılıdır gördüyünüz kimi. Çox qəşəng, tam təmirli və super bir evin təqdimatını aparırıq. Dəyərli dostlar, evimiz şəxsi evdir. Evimizin yan tərəfindən də arxasında da keçməyə yeri var. Yəni dörd tərəfi də zaborda deyil, dəyərli dostlarımız, dörd tərəfinə də fırlanmaq olur. Tam küçənin üstündədir. Həyətində belə bir ayaqlı yol əlavə. Keçən indi evin özü ilə də sizi tanış edeyim. Evimiz çox qəşəng keyfiyyətlə tikilmiş evdir. Bünövrəsi beton, kəmərinə kimi beton. Kombimiz də hal-hazırda da qoy, yəni var, işlək vəziyyətdədir. Buradan mətbəxə də keçiddir. İndi inşallah mətbəxin də içərisindən sizə göstərəcəyik. Girişdə dəyərli dostlarımız belə bir koridorumuz. İstipoldur koridorumuz dəyərli dostlar. Sağ tərəfdə mətbəximizdir. Mətbəximiz də genişdir. Mətbəx mebeli təbii ki qalacaq dəyərli dostlarımız. Mətbəxdən də balkona çıxışı var. Yəni qəşəng çay, çörəyi bu mətbəxdən balkona çıxartmaq üçün rahatdır. Dəyərli dostlar, burada bizim yataq otağımızdır. Qəşəng geniş yataq otağıdır. Bura ikinci yataq otağımızdır. Bu bizim üçüncü yataq otağımızdır. Burada bizim sanitar və sanitar qovşağımızdır. Aksesuarlarına kimi hər bir şey yerindədir. Asma tavandır dəyərli dostlarımız. Və keçirik evimizin qonaq otağına. Qonaq otağımız da genişdir. Çox superdir. 25 kvadrat, 27 kvadratlıq bir qonaq otağı dəyərli dostlarımız. Dəyərli dostlar, evimizin qiyməti 112 minə deyilir. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşma olar. Çox təcili satılır. Çox gözəl keyfiyyətlə tikilmiş bir evdir. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.